Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram. Səhiyyə televiziyasının efirində tibb xəbərlərinin vaxtıdır. Studiyada mənəm Günel İbadova. Xatırladım ki, xəbərlərə Baku City Hospital nöroloq-androloqu Milik Hikmət Qiyasovun sponsorluğu ilə baxırsınız. 050-662-6992 nömrəsinə zəng edib, tamamilə ödənişsiz, icbari tibbi sığorta xətti ilə, pertukan üsulu ilə əməliyyat elətdirə bilərsiniz, böyrəyinizdə olan daşları və onlardan həmişəlik qurtula bilərsiniz. Keçid edək xəbərlərimizə. Neçə yaşında ailə qurmalıyıq? Bu barədə Baku City Hospitalın radioloqu Sevinç Musayeva danışır. Gec yaşda ailə qurmaq süd vəzi xərçənginə səbəb ola bilər. Bu haqda STV xəbərin qonağı olan Baku City Hospitalın radioloqu Sevinç Musayeva danışıb. Süd vəzi xərçəngi aktual mövzulardan biridir və süd vəzi xərçənginin əmələ gəlməsi səbəblərindən biri də daima bunu deyirik. Sadalanan səbəblərdən biri odur ki, qadınlar gec yaşda ailə qurduqları zaman. Bəli, əfsuslar olsun ki, gec yaşda ailə quran qadınlarda süd vəzi xərçənginə riskinə tutulma riski var. Erkən mərhələdə bu xəstəliyə tutulan qadınlardan fərqli olaraq. Bunun da bir neçə açıqlaması var, bir neçə statistik səbəbi var. Birinci səbəbdən biri odur ki, yəni əmzirmə dönəmi burada çox önəmlidir. Yəni 35 yaşda, 38 yaşda, 40 yaşda, 45 yaşda, 40 yaş və yuxarı xanımlar ailə qurduqları zaman onlarda süd vəzindəki övladlarına əmzirmə dönəmi 25 yaşlarda, 23 yaşlarda, 22 yaşlarda o dediyimiz ana kanalın açılma dönəmi var. Ana kanal açılmadığına görə, bəli, gec mərhələdə ailə quran xanımlar süd vəzi xərçənginə tutulma riski var. Ona görə yaş dönəminə fikir verin. Həmçinin radioloq Sevinç Musayeva qeyd edib ki, ailə quran xanımlar yaşını nəzərə almalıdır. Erkən evlilik qədər gec yaşda ailə qurduqda da diaqnostik müayinələrə daha sıx getmək məsləhətdir. Gün yanması zamanı smitan, kərəyağı, qatıq sürtmək olmaz. Ona görə ki, bu məhlullar, bu maddələr bədənin məsamələrini örtür və yanğını daha da şiddətli vəziyyətə gətirir. Bəs gündən yananda nə etməliyik ki, həm tez sağalaq, həm də ağrılarımız aradan götürülsün? Gün yanması zamanı kərə yağı və xama istifadə etməyin. Bu açıqlamanı Avropalı mütəxəssislər verib. Bu məhsullar dərinin səthini örtür və yanığı ağırlaşdırır. Həmçinin dərinizə spirt tərkibli məhsullar sürtməyin, çünki onlar dərinizi quruda bilər. Bəs gün yanması zamanı nə edə bilərik? Ən başlıcası günəşdən gizlənməkdir, yəni günəş şüalarının olmadığı yerə keçmək. Növbəti addım isə soyuq suda yaxalanmaq, daha sonra isə dəriyə Y vitamini, çoban yastığı ekstraktı, aloe suyu tərkibli nəmləndiricilər tətbiq etməkdir. Gün yanması zamanı pantenol da çox aktiv təsir edən vasitələrdəndir. Yanmadan sonra şişkinlik yaranarsa, antihistamin preparatı qəbul etmək və gelini yanıq hissələrə çəkmək tövsiyə olunur. Mütəxəssislər bol su içməyi xüsusilə məsləhət görür, çünki günəş yanığı mayeni bədənin qalan hissəsindən götürüb dərinin səthinə çəkir. Hesabladım, 3 ay yay ərzində cəmi 24 istirahət günümüz var və təəssüflər olsun ki, bu günlərin bir neçəsi də özəl günlərə tuş gəlir. Nəticədə isə xanımlar üsyan etməkdənmi və yaxud da suya girməməkdən dayana bilmədiyi üçünmü üzürlər özəl günlərində. Mütəxəssislər buna nə deyir? Ümumiyyətlə, xanımlar menstruasiya dövründə hovuza və yaxud da dənizə girməlidirmi, bu onlar üçün təhlükəlidirmi, bu sualların cavabı süjetimizdə olacaq. Xanımlar özəl günlərdə üzə bilərmi? Həkimlər menstruasiya zamanı hovuzda və dənizdə üzməyi məsləhət görmür. Üzgüçülük zamanı infeksiyaya yoluxma ehtimalı çox yüksəkdir. Qadın cinsiyyət orqanının bu dövrdəki həssaslığı nəzərə alınarsa, müxtəlif bakteriya və infeksiyaların orqanizmə ciddi zərəri ola bilər. Lakin dənizə ya hovuza girmədən dayana bilmirsinizsə, o zaman mütəxəssislər üzmədən əvvəl və dərhal sonra tamponları dəyişdirməyin vacib olduğunu qeyd edir. Xanımların bədəndə hər hansı iltihabi proseslər olduğu zaman isə onlara dənizdə və hovuzda çimmək qəti qadağandır. Bakteriyalar və infeksiyalar olmasın deyə suya xlor qatılır. Bunu hamımız bilirik. Lakin bu qatılan xlor nəyə ziyandır və nəyə görə bu cür tiroid xəstəlikləri, yəni zob xəstəliklərini yaradır? Bu barədə Baku City Hospitalın endokrinoloqu Lalə Alcan danışıb, birlikdə baxaq.
Suya qatılan xlor zob xəstəliklərini çoxaldır. Hazırda tiroid vəzi xəstəliklərinin yayılmasının səbəbini Səhiyyə televiziyası ilə Xəzər FM-in birgə layihəsi olan radioterapiya verilişində Baku City Hospitalın endokrinoloqu Lalə Alcan deyib. Bu gün daha çox olmasının səbəbi və daha çox sənaye şəhərlərində geniş yayılıb. Məsələn, əvvəllər belə deyək də, endemik zonaları var idi. Məsələn, Azərbaycanda Şəki, Oğuz, Qəbələ, İsmayıllı bu zonaları götürülürdü. Torpağında yod defisiti olan, məsələn, ərazilər var idi ki, onlarda tiroid vəz xəstəlikləri daha geniş yayılmışdı və orada düyünlər yaranırdı, işləmi qalxanvarı və tənbəl zob dediyimiz xəstəlik olurdu. Çünki o qalxanvarı vəzin hormonunun sintez olunması üçün bir xammal var, yod xammalı var. Həmin o yodu orqanizm torpaqdan, sudan alır. Torpaqdakı sudan alır. Orada yod çatışmırsa, avtomatik hormon sintezi də zəifləyir və tənbəl zob klinikası və o cür xəstəliklər yaranır. Sənaye şəhərlərində bunun daha geniş yayılması tam tərsi. Suda yodun defisindən söhbət getmir. Çünki bugün bizim qidamızda yetəri qədər duzlar da yodlaşdırılır. Hətta hazırlanmış qida, məsələn, hazır şəkildə aldığımız qida da həmin duzdan hazırlandığına görə onlarda da yetəri qədər yod vardır. Sadəcə olaraq sənaye şəhərlərində sular xlorlaşdırılır. Bu bağırsaq infeksiyalarının qarşısını almaq üçün istənilən su hövzələrində olan sular xlorlaşdırılır ki, infeksiyaların qarşısı alınsın. Əgər bir suyun tərkibində xlor ionları çoxluq təşkil edirsə, o zaman yod sorulmur. Xatırladaq ki, tiroid vəzi metabolik proseslərimizin əsas nəzarət elementi olan tiroid hormonlarını istehsal edir, depolayır və ifrazını təmin edir. Bu hormonlar bütün bədən toxumalarının və orqanlarının düzgün işləməsi üçün vacibdir. Tiroid hormonları bədənimizə enerji depolarını effektiv şəkildə istifadə etməyə və əzələlərin düzgün işləməsinə imkan verir. Kafelərdə verilən kağız stəkanların qapağı polistirol maddəsindən düzəldilib, bu isə sağlamlığa çox ziyandır. İsti kofelərdə buxarlanan kifayət qədər təzyiqli bu isti həmin maddəni əridir və nəticə itibarilə nəfəs aldıqda kofemizi ondan içdikdə ağciyər, qaraciyər və ən əsası da ürək zədələnir. Bəs kofeləri içəndə necə etmək lazımdır? Ümumiyyətlə, siz bu cür kağız qutularda kofe içəndə, bu cür stəkanlarda kofe içəndə qapağı qaldırırsınız ya həmin polistiroldan hazırlanmış qapaqdan kofeni içirsiniz? Kafelərdə, plasma stəkanlarda verilən kofe qapaqları sağlamlığınız üçün təhlükəlidir. Məsələ burasındadır ki, qəhvəni örtmək üçün istifadə olunan plastik qapaqlar sağlamlıq üçün təhlükəli olan maddədən ibarətdir. Bu, polistiroldur. İsti qəhvə və buxardan yüksək temperaturun təsiri altında zəhərli stirol zərərli kimyəvi elementləri buxarır. Dodaqlarımızı ona toxundurduğumuz zaman isə bu maddənin buxarları ilə nəfəs alırıq və gələcəkdə nəfəs borusunda yığılan bu maddələr daxili orqanlara, qaraciyər, ağciyərlərə, ürəyə mənfi təsir göstərir. Buna görə də qəhvə alarkən içməzdən əvvəl qapağı çıxarmaq daha məsləhətlidir. Ən çox 2 və 3-əm dünyaya gətirən 69 uşağı olan ana Guinness-in rekordlar kitabına düşür. Bəs 2023-cü ildə dünyaya ən çox uşaq gətirən ana kim olub, bilmək istəyirsinizsə, baxın. 69 uşaq dünyaya gətirən qadın Guinness-in rekordlar kitabına düşüb. Uşaq sayına görə rekord vuran Valentina Vasilyeva adında rus qadındır. Birinci versiyaya görə qadın 30, ikinci versiyaya görə isə 76 yaşında dünyasını dəyişib və bu yaşına qədər 1725-1765-ci illərdə 69 uşaq, onlardan 16-sı əkiz, 7-si 3-əm və 4-4-əm dünyaya gətirib. Onlardan 67-si körpəlikdən sağ qalıb, əkizlər bir cütü sağ qalmayıb. Belə bir vəziyyətin mümkünlüyü ilə bağlı mübahisələr bir əsrdən çoxdur ki, davam edir. Fransa Elmlər Akademiyası və Britaniyanın nüfuzlu The Lancet jurnalı məsələni öyrənməyə çalışıb. Guinness-in rekordlar kitabı Valentina Vasilyevanı planetin tarixində ən çox uşaqlı qadın kimi tanıyıb. Xatırladaq ki, 2023-cü ilin ən çox uşaqlı anası 44 övladı olan Mama Uganda kimi dünyada tanınan Mariam Nabatanzi Babiriyedir.
Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tibb xəbərlərini bizdən izləyin. Sağlamolun.az saytında isə çox maraqlı tibb xəbərlərini oxuya bilərsiniz. Xatırladım ki, xəbərlərimizin baş sponsoru Baku City Hospitaldır. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, salamat qalın.